Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Haber verdiğimiz kimi fəlakət obrazı ilə tanınan Elşən Orucov boşanıb. Aktör təxminən 2 ay öncə həyat yoldaşı ilə yolları ayırıb. Boşanma xəbərlərinin ardından sənətçinin keçmiş xanımı Instagramda Allahın Şeyma Suaxşı duası. Amin deyə status yazıb. Bir az xəbər verir ki, o həmin postu silərək rus dilində bu sözləri qeyd edib susmağımız bəlkə də doğru deyil. Amma deyiləsi nəsə yoxdur. Həqiqət oldu ki, həmişə deyilməli nəsə var, amma niyəsi yoxdur.